UNICEF-in dəstəyi ilə başlanılan kampaniya çərçivəsində Şimali Koreyada yaşayan 800 min uşaq və 120 min hamilə qadının yoluxucu xəstəliklərə qarşı peyvənd ediləcəyi bildirilib. COVID-19 epidemiyasından sonra ölkədə sərt tədbirlər nəticəsində əhali peyvənd etməkdə çətinlik çəkib və minlərlə uşaq ölümcül xəstəliklərə yoluxma riski ilə üzləşib. Açıqlamada qeyd olunub ki, UNICEF Şimali Koreyaya ümumilikdə 4 milyon dozadan çox vacib vaksinlərin çatdırılmasına kömək edib. Bu vaksinlərin 2 milyon dozası əlavə peyvənd kampaniyasında istifadə olunacaq. Qalan peyvəndlər isə immunizasiya proqramlarına dəstək məqsədi ilə ölkə üzrə sağlamlıq mərkəzlərinə göndəriləcək. Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun Şimali Koreya üzrə sözçüsü bildirib ki, bu kampaniya ölkədəki hər bir uşağa peyvənd vurulması və onların xəstəliklərdən qorunması səylərində vacib bir mərhələdir.